Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bugün 82.300 ailəyə aprel ayı üzrə ünvanlı sosial yardım ödənişini həyata keçirib. Nazirlikdən verilən məlumatda həmin ailələri təmsil edən adlarına yardım vəsaiti köçürülən şəxslər evdən çıxmaq üçün müvafiq icazə əsasında həmin vəsaitləri istənilən bankın, həmçinin Azərpoçtun bankomatlarından və ya post terminallarından hər hansı bir faiz tutulmadan ala biləcəkləri bildirilib. Qeyd edək ki, ünvanlı dövlət sosial yardım proqramının əhatə dairəsi getdikcə genişləndirilir. Aprelin 1-dən ünvanlı sosial yardım alan ailələrin sayı isə 12.000 artıb. Sosial yardımın hər ailəyə düşən orta aylıq məbləği də artmaqda davam edərək 223 manata çatıb. Beləliklə, aprel ayı üzrə bütün pensiya, müavinət, təqaüd və sosial yardım ödənişinin artıq yekunlaşdığı bildirilib. İsmayıllı rayon icra hakimiyyəti başçısının İsmayıllı şəhəri üzrə icra nümayəndəsi Məhərrəm Məhmədovun qanunsuz hərəkətləri barədə daxil olmuş məlumatlar əsasında Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq tərəfindən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib. Şəhər İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyin İnzibati binasına və Məhərrəm Məhmədovun rayonun Mincan kəndində yerləşən yaşadığı evə baxış keçirilərək müxtəlif fiziki şəxslərə məxsus plastik bankartlar aşkar edilib və sonuncu dəfə öz yaxın qohumlarının adlarına formal olaraq rəsmiləşdirilməklə müxtəlif sayda plastik bankartlarının alınmasına nail olunduğu müəyyən edilib. Bu yolla ümumilikdə 2016-2020-ci illər ərzində 12.400 manat məbləğində vəsaiti qanunsuz olaraq mənimsəmişdi. Bununla yanaşı, baxış zamanı nağd pul ayrı-ayrı şəxslərin adlarına güya işləmələri barədə verilmiş qanunsuz arayışlar və onlara dair qeydlər. Ha belə, az təminatlı ailələrə yardım məqsədi ilə nəzərdə tutulmuş ərzaq bağlamaları və digər əhəmiyyətli sənəd və əşyalar aşkar edilərək götürülüb. İstintaq zamanı toplanmış ilkin sübutlar əsasında fakta görə Baş Prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 311.1, yəni rüşvət alma maddəsi ilə cinayət işi başlanıb. Məhərrəm Məhmədov şübhəli şəxs qismində həbs edilib. Aprelin 6-sında ölkə prezidenti İlham Əliyev tərəfindən əf sərəncam verilməsinə baxmayaraq, bu məsələyə yenə də diqqət var. May ayında verilə biləcək əfdən eyni zamanda amnistiya aktının qəbulunun mümkünlüyündən də söz açılır. Konkret olaraq mayın 10-unda mərhum prezident Heydər Əliyevin anadan olmasının 97 illiyi, yaxud 28 maydan Azərbaycan Xalq Cümhuriyyətinin yaradılmasının 102 illiyi ilə əlaqədar bu qərarların verilə biləcəyi qeyd olunur. Qərarlar verilərsə bunun daha çox 65 yaşdan yuxarı məhbuslara şamil olunacağı vurgulanır. Koronavirusun bu yaşdan yuxarı şəxsləri daha tez tutduğu nəzərə alınaraq, həbsxanalarda olan belə məhbusların azadlığa buraxılmasında hökumətin də maraqlı olduğu bildirilir. Vətəndaşların Əmək Hüquqlarının Müdafiəsi Liqasının sədri Hüquq Müdafiəçisi Sahib Məmmədov isə bununla əlaqədar rəsmi məlumatın olmadığını qeyd etdi. Amnistiya haqqında qanunun icrasının bir qədər uzun çəkdiyini, bəzən aylarla bu prosesin davam etdiyini bildirdi. Əf şəxslərə aiddir. Bir gün içərisində icra olunur, amma amnistiya şəxslərə yox, maddələr üzrə şamil olunur. Amnistiya təşəbbüsünün irəli sürülməsi qəbulu, qəbulundan sonra icrası uzun zaman tələb edir, deyə Sahib Məmmədov bildirdi. İnsan haqları üzrə birgə işçi qrupunun üzvü Novella Cəfəroğlu əf sərəncamının verilməsinin çox istədiyini, bütün siyasi məhbusların azad edilməsinin olduqca vacibliyini vurguladı. Yeni formalaşmış parlamentin Avropa parlamentinə açıq üzlə getməsini çox istədiyini bildirdi. Sonda isə Novella Cəfəroğlu fikrini belə tamamladı. Artıq orada siyasi məhbuslar məsələsi deyil, insan haqlarının pozulması, Qarabağ məsələsi əsas müzakirə mövzusu olmalıdır. 1 milyondan çox insanımızın haqları pozulub. Biz bu məsələni önə çəkmək istəyən kimi qarşımıza siyasi məhbus məsələsini qoyurlar. Avropaya, Amerikaya deməyə sözümüz olmalıdır. Daha siyasi məhbus məsələsinə görə dilimiz gödək olmamalıdır. Əf məsələsi su kimi Azərbaycana vacibdir.
Koronavirus pandemiyasına qarşı mübarizə məqsədi ilə beynəlxalq praktikada tətbiq edilən məhdudlaşdırıcı və təcrid tədbirlərinin bizdə də tətbiqi dünyada ən qiymətli şey olan insan həyatının qorunması üçün mühüm əhəmiyyət kəsb etməklə yanaşı, həm də təbii sürətdə bir sıra yeni iqtisadi və sosial problemləri gündəmə gətirib. Həmin problemlərdən biri yardıma ehtiyacı olan ailələrə təcili sürətdə sosial dəstək paketinin verilməsidir. Bu sözləri açıqlaması zamanı Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədr müavini Əli Məsimli bildirib. Deputat yaranmış sosial proseslərin tənzimlənməsi məsələlərinin bir hissəsinin hökumətin hazırladığı sosial paketdə öz əksini tapdığını qeyd edib. Əli Məsimli bununla belə ailədə bir nəfər işləyirsə, həmin ailənin 190 manat dəstək paketi almayacağı barədə rəsmi açıqlamaların cəmiyyətdə narazılıq yaratdığını da vurğulayıb. Millət vəkili xatırladıb ki, əgər 4 nəfərlik bir ailədə işləyən tək şəxs 250-300 manat alırsa, hər ailə üzvünə 63-75 manat pul düşür. Bunun isə 2020-ci ilin yaşayış minimumundan 2,5-3 dəfə az olduğunu bildirib. Əli Məsimlinin sözlərinə görə 190 manat sosial dəstək paketi ilə bağlı digər vacib məqam odur ki, hökumətin sosial paketi şəhərdə yaşayan yoxsul və işsizlərin bir hissəsini nəzərə alsa da, kəndlərdə yaşayan yoxsulların mütləq əksəriyyətini nəzərə almır. Çünki adına pay torpağı olanlara da həmin 190 manatlıq sosial dəstək paketi verilmir. Kiminsə adına 0,2-0,5 hektar pay torpağı olması hələ həmin kəndlinin işləyib özünü və ailəsini dolandırmaq üçün gəlir əldə etməsi demək deyil. Ümumiyyətlə, bu pay torpağı məsələsi həmin vəziyyətdə olan yoxsul kəndlilərin ünvanlı sosial yardımdan faydalanmasına imkan vermədiyi kimi, indi də 190 manatlıq müavinətdən yararlanmağa imkan vermir. Əgər insanın heç bir gəliri yoxdursa, şəhərdə yoxsa kənddə yaşamasından asılı olmayaraq, deməli işsiz və yoxsuldur. İşsiz və yoxsuldursa, deməli qanunvericiliyə müvafiq sürətdə dövlət dəstək almalıdır. Xüsusi karantin rejimi dövründə Heydər Əliyev fondu tərəfindən həssas kateqoriyadan hesab olunan ailələrə ərzaq məhsullarından ibarət bağlamalar paylanılır. Ucar rayonu Yuxarı Şilyan kənd sakinləri isə fond tərəfindən keçirilən sosial aksiyanın rayon və kəndləri nəzərdə tutduğu halda onlara yardım verilmədiyindən şikayətlənib. Sakinlər isə buna səbəb olaraq yerli icra nümayəndəliklərinin siyahını düzgün tərtib etməməsində görür. Bu isə bir çox az təminatlı ailənin narazılığına səbəb olur. Sakinlər kənd icra nümayəndəsinin göndərilən yardımı mənimsədiyini və öz qohumlarına payladıqlarını bildirir. Məsələ ilə bağlı Ucar rayon icra hakimiyyəti başçısının Yuxarı Şilyan kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Cabir Hacıyev isə iddiaların əsassız olduğunu bildirib. Şikayət edən sakinlərin hər biri dövlət büdcəsindən pul aldıqlarına görə həmin ərzaq payının onlara düşmədiyini qeyd edib. Kənddə 100-dən çox imkansız ailəyə isə bu yardımların paylanıldığını vurğulayıb. Dövlət Miqrasiya Xidməti Azərbaycanda 1-31 may tarixlərində olma müddəti bitən əcnəbilərə və vətəndaşlığı olmayan şəxslərə müraciət edib. Ölkəmizdə olduğu yer üzrə qeydiyyata alınmış olma müddəti 1-31 may tarixlərində bitən və məlum səbəblərdən ölkəni tərk edə bilməyən əcnəbilərin müraciətləri Dövlət Miqrasiya Xidməti tərəfindən qəbul edilmiş hesab olunur və bu şəxslərin Azərbaycanda olma müddətləri 30-60 gün müddətində uzadılacağı bildirilib. Bunun üçün həmin şəxslər xidmətin internet səhifəsi vasitəsilə ödəniş nömrəsini əldə edib, elektron qaydada dövlət rüsumunu ödədikdən sonra isə ölkədə qanuni qala biləcəklər. Ətraflı məlumat üçün Dövlət Miqrasiya Xidmətinin Facebook, Twitter sosial hesablarından və ya fasiləsiz rejimdə işləyən 012-919 çağrı mərkəzi ilə əlaqə yaratmaq mümkündür. Respublikanın baş infeksionisti Cəlal İsayev bərbərlər və gözəllik salonlarının fəaliyyətində nə zaman icazə veriləcəyi ilə bağlı bəzi məqamlara toxunub. Cəlal İsayev mayın 4-dən sonra vəziyyətə uyğun olaraq bəzi addımların atılacağını, yalnız o zaman bərbərlər və gözəllik salonlarının fəaliyyətinə icazə verilə biləcəyini bildirdi. Həmçinin mayın 4-dən sonra vəziyyətdən asılı olaraq karantin rejiminin daha da yumşaldılmasının nəzərdə tutulduğunu qeyd etdi. Karantin rejiminin mərhələ-mərhələ yumşaldıqca daha çox fəaliyyət sahələrinə icazə veriləcəyini də vurğuladı. Sonda isə Cəlal İsayev bəzi qərarların vəziyyətdən asılı olaraq veriləcəyini bildirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.